Eksimer lazer cərrahiyyəsi görmə zəifliyi olan, eynək və linzalardan azad olmaq istəyən insanlar üçün ən effektiv bir üsuldur. Bunun vasitəsilə tam şəkildə 100%-li görmə itiliyinə qovuşuruq. Eksimer lazer cərrahiyyəsi 18 yaşdan yuxarı olan miopiyası, yəni uzaq görmə zəifliyi, hipermetropiyası, yaxın görmə zəifliyi, astigmatizma, həm yaxını, həm uzağı görmə zəifliyi olan bütün insanlara tətbiq oluna bilər. Bu üsul tam şəkildə ağrısız və təhlükəsiz bir üsuldur. Əməliyyat bir neçə dəqiqə ərzində icra olunur, lazerin özünün tətbiq sürəci isə 40 saniyədir. Nəticədə 100%-li görmə itiliyinə qovuşmuş oluruq.